Beləliklə, hazır olun, diqqət. Biz sizi hüquq mühafizə orqanlarının həyata keçirdiyi tədbirlər çərçivəsində aşkarlanmış faktlarla tanış olmağa dəvət edirik. Söhbət Kanada, Amerika Birləşmiş Ştatları və Avropa ölkələrində siyasi sığınacaq alınması üçün müəyyən məbləğlərdə maliyyə vəsaiti qarşılığında saxta sənət hazırlayan mütəşəkkil bir dəstənin mürəkkəb və çox şaxəli fəaliyyətinə gedir. Bunlar nədir, Sərdar? Möhürlərdir. Niyə edirsən bu möhürlərdə? Heç bir iş görmürəm o möhürlərdə. Yəni, onları mən tapmışam bir yerdən. Qardan tapmışsan? Küçədən. Küçədən tapmışsan, gətirmişsən bura? Bəli. Görün, baxın, görün nədir. Baxdın, gördün? Bəli. Bunu da qulladım, onu aldım. Seyf açıldı, bağlıdır. Bağlıdır. Dəmə otomuz açıldı. Bu nə möhürlərdir? Nə möhürlərdir bunlar? Bilmirəm, onlara mən elə belə baxaraq, saat oturub baxmamışam. 4-5 gün bundan qabaq onları mən tapmışam. Heç baxmamışam ki, nə? Hamısı bir yerdə o yeşikdir. Sərdar. Bunlar nədir? Yəni, içi təmiz diplomdur da. Nə inirsən sən bu diplomu? Heç bir şey edəm. Yəni, eləcə saxlayırsan. Diplomu belə alırlar. İki ya da ki, körnəsidir sonra. Diplomu alırlar, yoxsa verilir diplomu? Diplomu mənə, o itəndə itkidən sonra alınmaq sözləri var da, onda... Sərdar, yaxınlaş zəhmət olmasa. Bəli. Yaxınlaş. Bu, həqiqi sənətdir. Hansı? Bu. Fərqli sənət olar yəqin. Bu, nə sənətdir? Bu, vergilər idarəsinin sənətdir. Bəs bu nədir? Bu, onun yəni şey formu, elektron forması. Elektron formasıdır. Bəli. İmzasız, filansız göndəriblər də yəni. Valla bilmirəm, o kimisə sənətlərin içində gələndə eləyəndə olur, ondan mən xəbərim yoxdur. Bu bir neçə imza nəyə görə çəkilib? Bu nəyəsə çəkəndə eləyəndə yəqin çəkilib də qızmaq. Kimin imzasıdır bu? Sənin imzandır? Onlara mən eləmişəm, bəli. Sənin öz imzan necədir? Öz imzan elə belə... Budur sənin imzan? Yəni şəxsiyyət və... Yox, o deyil. Bu sənin imzan deyil.
Serdar. Burada da möhürler var. Bu neyin möhürüdür? Onu bilmiyorum. Onu bilmirsen. Evet. Senin hakiki möhürünün yanında bilmediğin bir möhür var. Ha? Ne olur o? Köstürende koymuş olur. Şirketin faaliyetini dayandırın, işletmiyorum. Bu sergide sahibini şimdi götürüp kullanmış olarak. Bu ne mühürlerdi vurmuşsan buraya? Kolları tapandan sonra yoklayıp bakıyorum ki nerede bunlar? Ne oldu lan? Məqsəd oldu. Bəs bu kolları onların yanına... Kolları vurdu, elə ki köhnə kağız tapıb üstünə vurmuşam, değil mi? Yo, aydın deyil. Bu kollar neyle bağlı deyil? Bilmiyorum. Bilmirsən. Kimliyət seçmişsən. ...11 iyul 2019'da arayış vermişsən ki, 1000 manat maaş alır. Var sənin belə bir işçin? Yox. Yoxdur. Və bu möhürdür burada. Sənin o tapdığın bu möhürdür. İstifadə etmədiyin. Bu nədir? Bilmirəm.